Gürcüstanın birinci xanımı bəlli olub, prezident Georgi Margvelaşvili ailə həyatı qurub. Daha doğrusu uzun müddət vətəndaş nigahında yaşadığı qadını ölkənin birinci xanımı idi. Gürcüstan mətbuatının son günlər baş xəbəri olan bu hadisə barədə təfərrüatı ilə ANS-in Tiflis bürosundan Nəriman Hüseynov. Gürcüstan prezidenti Georgi Margvelaşvili uzun illərdir vətəndaş nigahında yaşadığı aktrisa və rəssam Maka Çiçua ilə ailə həyatı qurub. Ölkənin birinci şəxsinin nigah mərasimi sadə və mətbuata qapalı şəkildə keçib. Margvelaşvilinin doğulduğu Duşeti rayonunda baş tutan mərasimdə cütlüyün nigah şahidləri övladları olub. Söylənilənlərə görə Margvelaşvili ilə Makanın vaxtı ilə elə onların qızları tanış ediblər. Birinci nigahından Anna adlı 22 yaşlı qız övladı olan Gürcüstan prezidenti indiki xanımının hamilə olması barədə məlumatların təsdiqlənəcəyi halda ikinci dəfatı olacaq. Prezident seçkiləri öncəsi keçirdiyi mətbuat konfransında jurnalistlərə suallarını cavablandıran Margvelaşvili PR xatirinə deyil, sevgi üzərində ailə qurmaq istədiyini və bunu ciddi münasibət yaşadığı xanımla gerçəkləşdirəcəyini bildirmişdi. Beləcə, 45 yaşlı Gürcüstan prezidenti ikinci dəfə ailə həyatı quraraq ölkənin birinci xanımını təyin etmiş oldu.